Təcili hazırlıq nömrə bir. Polislər ayın 17-sində hələ ki bütün polislər hazır olsa da, hazır, Daxili İşlər Nazirliyinin hamısı hazırlıq nömrə 1-ə gəlsə də, bu bazar günü hamısına sıra baxışı cəbhəyə getmək üçün, Xan kəndinə girmək üçün sıra baxışına hazır olsalar da, hələ ki hər bölmədən, birisi də bölmədə 200-300 polis olur, 30%, yəni 100 nəfər nəzərdə tutulubdur. Getdik. Getdik. Diş fırçası bir ədəd. İlham Əliyev de bilmir nə ayırır. İlham Əliyevin arxasında böyük institutlar var. İlham Əliyev de, Putin de gözəl bilir ki, Azərbaycan xalqı polis öləndə sevinir. Ona görə Azərbaycanda 10 minlərlə polis var. Polisləri qabağa basanda hamı nə istəyəcək? Müharibə istəyəcək. Polisləri qabağa basanda hamı sevinəcək. Həqiqi deyirəm mən bunu sizə. Çünki İlham Əliyev bilmir, bizi savaşa meyilləndirmək üçün, bizi savaşa sürmək üçün hansı addım atılmalıdır? Diş fırçası. Bir ədəd. Görün nələr deyiblər. Təcili bazar günü sıra baxışı ayın 17-sindədir de yoxsa. Deməli bazar günü sıra baxışı deyələmə 15 Eylül, sabah 16-sı 6-cı gündür. 17-si sıra baxışı və sıra baxışından sonra hər bölmədən 100 nəfər gedir. Bütün Daxili İşlər Naziri hazır olsa da hər bölmənin 30% gedir. İlham Əliyev bilir ki, xalq ayaq üstə durmağa halı yoxdur. Onsuz da inqilab hələ ki Rusiya dağılmamış, onsuz da heç bir inqilab söhbəti gedə bilməz. Amma biz inqilaba hazır olmalıyıq. Diş fırçası bir ədəd, diş macunu bir ədəd. Yani 100 man, 150 mana deyilir bu. Polislərə gör nə deyiblər ha? 150 mana deyilir bu eləyir ki, hamı bazar günü sıra başında olmalı. Sıra başından sonra müəyyən bölmələr artıq Xankəndi istiqamətində hərəkətə keçməlidir avtobuslarla. Diş fırçası bir ədəd, polislərin hamısının telefonuna mesaj gəlibdir və hamısı da kağız veriblər. Mesaj gəlib yazılı formada. Səsdən atmayıblar ki, Azərbaycana yayılmasın. Eləmədən Putin'in əmrindən, Putin bildirir ki, gördü ki, İlham Əliyev savaşa girmir. Türkiyə də qarşı oldu, Amerika da, Fransa da, İran da qarşı oldu. Belə olan təqdirdə mən polisi soxacam. İlham Əliyev. Həm Azərbaycan xalqı sevinəcək, polis öləndə sevinir yaxı biz. Həm də Azərbaycan polisini soxacaq Xankəndinə. O fikir artıq ortaya çıxdı, o əmr ortaya çıxdı, o tapşırıq ortaya çıxdı. Və silahsız zatsız sülh məramları imkan yaratacaq, yol açacaq, qoymayacaq erməni gürlatmağa. Su, demirsən, ay Paşinyan Azərbaycan ərazisidir. Soxuram içəri. Polis de içəri soxulandan sonra orada nə mənim vətəndaşım deyil, çıxsın mı, çıxmasın mı? Orada bir fəncamə qopacaq. Orada bir Putin, gəlin orada bir Wagnerlər. Gəlin orada Wagnerlər, bizim 2 metrəlik polislərin götündən güllələri dolduracaq. Şitiknoji götündən soxacaq, nə soxacaq? Bir ara qarışdıracaqlar, gəl görəsən. Çox deyiriz, polislər Qarabağa getmir. Ala, indi gedir. Davay, sevinə yeləmi müharibəyə? Ay, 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 ay. Getdik, neyse, polislər hazırlaşın ha. Birdən ola bilər ki, Daxili İşlər Naziri biraz xiyardır. Başında duran. Ola bilər ki, bəzilərinizə yazılı məktub gəlməyib, amma hamınıza bazar günü sıra baxışıdır. Mən Daxili İşlər Nazirliyinə bu barədə kömək eləyirəm. Kömək eləyirəm və tapşırığının icra olunması üçün mən də bütün polislərin sıra başına hazırlıq görməsi üçün nələr olmalıdır çantalarında, sıra başına nələrlə gəlməlidir, bütün Azərbaycan üzrə Daxili İşlər Naziri sıra başı eləməlidir. Oxuyuram. Buyurun. Diş fırçası bir ədəd, diş macunu bir ədəd, ayaqqabı mazı bir ədəd, ayaqqabı fırçası bir ədəd, fırçası bir ədəd, iynə 10 ədəd. Kimin götünü iynələyəcəksiniz? 10 ədəd iynə nəyə lazımdır? Ne de bunlar tokuculuk var ki? Bunlar arvat mı? Karı mı? Bu polisler kesin orada. Tikiş mi tikecekler? Bunlar. Bu ne de? Ayakkabı mağazı, diş fırçası, ne de podra, at galon. Bu ne de? Bu müdafiye nazı neçi soğanda orada bu kadar podralı modralı mı soktuğumuz orada? Neyse astagfirullah. Neyse o ne de yine sap 3 adet. Allah Allah. 3 adet sap. Renklerini yazdık abi. Renklerini sapların renkleri. Yok rengini yazmıyor. 3 adet sap. Toğan. Çok kimancı bir ağ bir kara. Buralarda iki renk var. Ağ kara. Kara muhalefet ağ eliyimler. Ay ay ay. Üçüncü ne de? Üçüncü de kamuflaj forması da olaydı mesela. Üçlük ne de? Tikiş içinde parmağına sokular. İğne ele batmasın. Bilirler. Hanımlar bilir. Böyle parmağına sokular. İğne ele batmasın. Üçlük de. Üçlük deyirler ona. Üçlük. Üçlük. Üçlük bir adet. Nence o parmağına keçirilir tikiş. Bu polisler deyorsan tikiş tikmeye gidiyorlar. Ermenilerin cırık paltalarını tikmeye gidiyorlar. Getdik. Corabı bir dəst. Bədbəx oğlu bədbəx. İynəni 10 dənə götürürsən. Cizdallah demə deyə də bu uzun dibildi bu polis rəisi. Nə deyir, Daxili İşlər Nazirliyi. İnanmırsınız. Buna bax ki. Corabı bir ədəd deyib götür, bir ədəd corab götür. Amma sapı 3 ədəd, iynəni 10 ədəd, nə bilim nəyi nə qədər indi deyəcəm sizə. Deli deyə bu. Üz dəsmalı bir ədəd, cib dəsmalı bir ədəd, üz qırxan bir ədəd, sabun bir ədəd, sabun qabı bir ədəd, qələm bir ədəd, qələmi neynirlər? Çəkiyor çəkiyənlər də polis. Qələmə, bəlkə o qaşası da çəkmək üçün qələm deyirlər. Ağa, polis qızlar da var. Ağa, belə burada qaşlarınız da bir qələm deyirlər deyirsən. Qələm bir ədəd, yaddaş kitabçası bir ədəd. Orada pul alver yox da, orada ermənindən pul alasan, nisiyə yazasan, nə bilim nə yazasan. Bəlkə də ermənilər qazın pulunu vermirlər. Bilirsiniz də, qazı biz veririk yaxın Qarabağa. Qazın pulunu yığmağa gedir polislər bəlkə də. Gəlin görə, yaddaş kitabçası bir ədəd mal konservası. Ay, özü də deyirəm, mal konservası. Ay, birdən, bilirsiniz də, polislər çox yiyən olublar bəziləri.
quzu konservası yerler, quzu əti təzyiqi qalxar. Ona görə mal konservası. Budur baba baba nə tər yazıblar, polislərin hər birinə veriblər bunu. Hər birinə yazıblar, bax hər birinə veriblər. Birdən elə bilərsən mən yalan deyirəm. Hamsa mesajla gedib, hamsa yazılı şəkildə bazar günü sıra başında olmalıdır. Hamsa gedir Xankəndinə Putin soxur polisləri. Gəl o qədər pul ver polis ol, indi də get Xankəndinə ölməyə. Deməli çəngəl, qaşıq, ay fikir verə. Mal konservası bir ədəd. Ay bir ədəd has dişinin dibində mi qalacaq? Ay dəlisən nəsən ay. Nəysə bir ədəd mal konservası, çəngəl qaşıq hərəsindən bir ədəd, əl fənəri bir ədəd, su termosu, ay su termosu. Metaldan olmalıdır, metaldan. Bir ədəd qumquma deyirlər də, o invayin də verirlər, bunlar özləri tapmalıdır, almalıdır. Kompas bir ədəd, ay kompası niyə polisə paylamıyorsunuz, bu deyə kompas axtarmalıdır. Kompas bir ədəd, qənd qutusu, bir qutu qənd almalıdır, bax, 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 ay fikirlə, duz yazmıyıb, ha, duz yazmıyıb, istot yazmıyıb, qənd, yəni qənddən, özə bir qutu qənd, ha, bir kilo, yəni qənddən yi, ağzın şirin olsun, erməniyə şirin sözlərdir, xoş sözlərdir. Deyərsən, ha, mesaj deyə bu, qənd al, deyirik ki, meşə onu. Qənd ağzın şirin olsun, şirin sözlər danış. Keçək burada görək. Qənd 1 kilo 1 qutu, fərqlənmə nişanı, rütbə şivron hərəsindən bir dənə də, rütbə şivron nəsə bir deyək ki, bir cüt hərəsindən, alışqan bir ədəd, zajqalka, nə deyilər, spiçka bir ədəd, dəmir, yəni bir-birinizə odlayacaqsınız orada, heç nə yoxdur. Olsa gördünüz də, o narkotiki yandıranda neçə polis özünü yandırıbdı. Nəysə, alışqan bir ədəd, dəmir stəkan, dəmir stəkan bir ədəd, dəmir qab, dəmir qab da yemək yeməyə qabı bir ədəd. Salfetka, nəm salfetka, götünü silməyə, quru salfetka və nəm salfetka, hərəsindən bir ədəd, ümumilikdə iki ədəd. Duz qabı bir ədəd, amma duz qabı yazıblar, duz yazmayıblar, eləcə duz qabı bir ədəd. Mən buradan deyirəm, polislər, içinə duz qoyun, bir ədəd istot qabı, ağzı zəhər dası. Deməli, duz qabı bir ədəd, plaş örtüyü bir ədəd, yəni plaş örtüyü deyirlər, o nə deyirlər, bir var plaş, bilirsin nədə, yəni burada plaş örtüyü deyəndə, deyiləm mətələn, biri var ki, o içinə girib yatırsan, o yox. Bir də var ilə plaş örtükdə başına soxursan ki, yağış zad olanda başına tutursan, necə deyərlər, yağış yağmasın, başına tutursan plaş örtüyü. Keçək burada görək nədir, plaş örtük bir ədəd, qayçı bir ədəd, qayçı, orada İlham Əliyev gəlsə, lensa kəsməyə qayçısı yoxdur, desə polislərin hərəsində bir qayçı olacaq. Bint bir ədəd, bir ədəd bint, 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 maraqlı məqam burada da, bir ədəd bint, yod bir ədəd, pambıq bir ədəd, pambıq, ölənlərin ağzına zada götünə soxmağa pambıq, burnuna zada belə lazımdır. Deməli, bir ədəd, spirt bir ədəd, spirt bir ədəd. Deməli, jüqut, jüqut bir ədəd, bıçaq bir ədəd, bıçaq yazıb var. Buna ştikroş verin də, verməyəcəksiniz. Bir ədəd bıçaq. Peçenya, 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 bir ədəd peçenya. Vay, vay, vay. Yo, yo, üzr istəyəm. Peçenya iki ədəd. Birdən yanındakı itirmiş olsa ona da versin. Alt paltarı bir ədəd, bir ədəd, özü yazıblar, ha, qanan etdi. Aşağıdakı cümləyə baxın. Alt paltarı bir ədəd qara rəngdə, buna bax qara rəngdə, görürsünüz mü? Qulaq çöpü bir ədəd, aya, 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 birdən polislər yaxşı eşitməz ə, orada. Birdən polislər xan kəndində, Rus xuy məramlıların komandasını yaxşı eşitməz, ona görə qulaqlarını yaxşı təmizləsinlər. Hə, qulaq təmizləmək yeridir, qulaq normalda 6 ayda bir təmizlənməlidir. Tez-tez qulaq təmizləmək ziyandır insana. Deməli, sonra daraq bir ədəd, aya saç darağı, bir ədəd də daraq. Hansınlar, şotka daraq, yoxsa belə daraq. Daraq da qara olsun, ha. Getdik, güzgü bir ədəd, aya, aya, mutfilim deyə bizə daxil işlər hazırlayıb. Güzgü bir ədəd, ən əsası, ha, bax, bunun xüsusilə axırıncı punktu, bunun xüsusilə vurgulayıram. Müxtəlif sayda ağrı kəsici dərmanlar. Ay, bləd! Müxtəlif sayda ağrı kəsici dərmanlar. Mən deyim də, narkotik tərkibli dərmanlar ola bilər, tempalgin, nurafen, sonra nə bilim? Pentalgin, pentalgin. Pentalgin, sonra cürbəcür, ancaq ağrı kəsici. Görün, mən burada nə yazılar? Analgin, dimidrol, baxın, burada nə yazılar? Deməyiblər, ha, bir, burada bir, ancaq ağrı kəsici dərmanlar. Erməni qoyacaq, Rus qoyacaq, nə bilim, təpəndən gülləni harada əyəqində yaralanarsan, eləcə ağrı kəsici dərmanlar. Analgin, dimidrol, morf, deyibə bunlar lazımdır onlara. Nəsə, deyiləmədən, dəli soydaşlarım, bildiyiniz kimi dostlar, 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 bildiyiniz kimi belə, nəni ki, belə gəldi məlumatlar, mən də bunu sizə çatdırdım, dəli dostlarım, dəli həmvətənlərim, yəni.